Selam Temür Emi. Buyurun eyleşin. Bəli. Gedirəm. Hara? Atamın yanına. Danıştın Abel'lə? Öz çağırdı? Yox. Çağırmayıb özüm gedirəm. Amma ayrılmağımla bağlı atama heç nə deməmişəm. Elə sizi də buna görə çağırdım. Xahiş edirəm, zəng eləsə, sizdən nəsə soruşsa, siz də bu barədə heç nə deməyin. Ayrılıqla bağlı heç nə deməyin. Hər şey təsdiqlənsin, mən özüm atamdan danışacağım. Bəs, abi soruşmadı, niyə gəlirsən? Dedim elə belə. Darıxmışam, səni görməyə gəlirəm. Biletinə vaxt aldım. Ərizə veriləndə bizə bir ay vaxt verildi. Mən də dedim ki, burada olmayacağım. Dedilər, onda biletin sürətini təqdim eləməlisən. Mən də elə oradaca onlayn bilet aldım. Sürəti də verdim ora. Temür əmi, görürüm gərginsiz. Qətiyyən narahat olmayın. Bizim ayrılığımızda faciə kimi qəbul eləməyin. Hər şey təsdiqlənəndən sonra özüm ətraflı danışıb deyəcəm atama. Gərək deyəydim. Gərək bu başdan deyəydim. İstəmədim. Çünki atama desəydim, etiraz eləyəcəkdi. Amma hər şey rəsmiləşəndən sonra danışacağım. Temür əmi, mənim sizdən bir narazılığım yoxdur. Atama beləcə də deyəcəm. Deyəcəm, qərarı mən özüm vermişəm. Bilirəm. Bilirəm. Mən sənin taleyinlə oynamışam. Temür əmi. Elə günah batmışam. Üzrxahlıq eləmək üzümdə gəlmir. Bağışda, qızım. Haqqını halal elə. Halalımız olsun. Bundan sonra sən ancaq... Ancaq... xoşbəxtlik arzulayıram. Sağ olun. Bu evin sənədi və açarlardı. İstəyirəm sizdə qalsın. Sənəd niyə? Yəqin ki, sizin xəbəriniz yoxdur. Heç inanmıram Cövdət sizə deyə. Bizim evimizə banka girov qoymaq istəyirdi. Ona görə istəyirəm bu sizdə qalsın. Gerisini özünüz bilərsiniz. Götürün Temirəm. Buyurun. Çox fikir eləməyin Temirəm. Həyatda da nə olmur ki? Olmazsa olsun kızım.